bir bacının karşısında. İgih durur, nər dayanır. Bir kardeşin arkasında zərif gül tək tər dayanır. Bacıya biz gül mü deyək? Axı güllər də tez solur. Gül tək təravətli deyək, qardaş gülə tikan olur. Tikan gülün qoruyandır. Gül tikanın baş tacıdır. Qardaşının göz nurudur. Qardaşa yanan bacıdır. Bir ocaqda böyüyüblər. Hərənin var bir qədəri. Nə bacıya, nə qardaşa. Yaşatma, yaşatma Allah kədəri, yaşatma Allah kədəri.